Salam dəyərli izləyicilər, bugün sizinlə çox ləzzətli, suyu belə içməli, sirkəsiz, uksussuz, qarışıq tərəvəz turşusu hazırlayırıq. Bu turşunun reseptini daha öncə də sizinlə paylaşmışdıq, yəqin aranızda hazırlayanlarınız olub. Kimlər hazırlayıblarsa, zəhmət olmasa yazsınlar. Hazırlayacağımız turşu qırmızı şirin bibər, yaşıl balqar bibəri, uzun yaşıl acı istiyot, uzun yaşıl şirin bibər, sarı və qırmızı quru soğan, sarımsaq, pomidor, xiyar tərəvəzlərindən ibarət olacaq. Həmçinin göyətlərdən kərəviz və cəfəri, yəni petruşka, dəfnə yarpağı, şüyüt çətiri, toxumlardan toxum qarı istiyot, keşniş toxumu, rayziyana, duz, şəkər tozu və limon duzundan istifadə edirik. Duz yaxşı olar ki, turşu və pendir üçün olan xüsusi duzdan istifadə edəsiniz, amma tapa bilməsəniz, adi iri xörək duzu ilə də hazırlaya bilərsiniz. Əlbəttə ki, əvvəlcə tərəvəzləri təmizləyib, axar suyun altında tərtəmiz yuyuruq. Əgər tərəvəzlərin üzərində az da olsa bir toz qalsa, bu turşunun atma səbəblərindən biri ola bilər. Əgər ehtiyac varsa, məsələn, tikanlı xiyarın üzərini fırça ilə sürtüb təmiz yuyuruq və yaxud da süngərlə sürtə bilərsiniz. Quru soğanı bir qədər qalın halqa şəklində doğrayırıq. Bibərlərin də içərisini təmizləyib onları 4 bölürük. Turşunu yığacağımız balonları soda ilə sürtüb yuyuruq. Ardınca balonun içərisinə yarıya qədər qaynar su alıb qapağını da qoyuruq və bir 5 dəqiqə gözlədirik. Daha sonra bu su ilə balonu çalxalayıb atırıq. Bunu bir dəfə də eləyə bilərsiniz, 2 dəfə. Əvvəllər buxarda sterilizə edirdik, son zamanlar belə edirik. Belə də yaxşı olur. Hər balona bir iri budaq şüyü çətirə əlavə edirik. Hərəsindən bir qədər cəfəri və kərəviz göyərtilərindən. Bir ədəd dəfnə yarpağı, əgər albalı yarpağınız varsa, hər balona 5-6 ədəd albalı yarpağı da əlavə edin. Çox möhtəşəm olur. 5-6 diş sarımsaq. Bir çox da dolu olmayan çay qaşığı rayziyana toxumu. Yarım çay qaşığı qara toxum istiyot. Və bir çay qaşığı keşniş toxumu əlavə edirik. Əvvəlcə balonun dibinə xiyarları üfüqi vəziyyətdə 2 qat yığırıq. Daha sonra götürdüyümüz digər tərəvəzləri də qat-qat balona yığırıq. Tərəvəzləri balona yıxdıqdan sonra çaydanı qaynadırıq və qaynar suyu balon dolana qədər tərəvəzlərin üzərinə əlavə edirik. Balonların qapaqlarını qoyub bu vəziyyətdə 20 dəqiqə gözlədirik. Dəqiqədən sonra bu suyu qazana boşaldırıq. Burada məqsəd tərəvəzləri isitməkdir.
Ona görə də çox gözlədib suyu və tərəvəzləri soyutmaq olmaz. Sadəcə olaraq suyun ilk istiliyi çıxmalıdır. Hələ də isti olmalıdır. Qazanı ocağın üzərinə qoyub bu suyu yenidən qaynadırıq. Su qaynara düşən kimi qazanı ocaqdan götürürük və bu qaynar suyu ikinci dəfə balona tərəvəzlərin üzərinə əlavə edib balonların qapaqlarını qoyuruq və yenə də 20 dəqiqə gözlədirik. 20 dəqiqə keçdikdən sonra balondakı suyu yenidən qazana boşaldırıq. Və bu suya 2 xörək qaşığı şəkər tozu və 2 xörək qaşığı duz əlavə edib, yenidən qazanı ocağın üzərinə qoyub suyu qaynadırıq. Su qaynayana qədər biz hər balona 1 silə çay qaşığı limon duzu əlavə edirik. Silə sözünün mənasını soruşursunuz. Buyurun, çay qaşığı ilə limon duzundan götürürük və bir bıçaqla qaşığın üzərini silirik. Qaşıqda nə qədər limon duzu qaldısa, o bir silə çay qaşığı limon duzu deməkdir. Su bərk qaynamağa başlayanda qazanı ocaqdan götürüb, suyu qaynar-qaynar balona töküb, balonların qapaqlarını kip bağlayırıq. Hər dəfə qaynar suyu balona tökəndə biraz ehtiyatlı olun ki, nə balon çartlasın, nə də ki, əlinizi yandırasınız. Yaxşı olar ki, balonun altına bir dəmir parçası qoyun, məsələn, dəmir məcməyi. Bu balonu qaynar suyun təsirindən çatlamaqdan qoruyur. Balonların qapaqlarını bağladıqdan sonra onları qaynar halda stadionun arasına sarıyırıq. Bir gün qalır, ertəsi günü balonları qış hazırlıqlarını qoyduğumuz yerə yerləşdiririk. Xanımlar, hazırlayın. İnanıram və əminəm ki, çox bəyənəcəksiniz. Çünki ləzzətli bir turşudur. Olduğu kimi hazırlasanız, çox bəyənəcəksiniz. Bu turşunun fərqi odur ki, burada sirkə yoxdur. Ümumiyyətlə, biz essensiya sirkəsindən heç istifadə etmirik. Turşularda sirkədən istifadə edirik, amma burada sirkə də yoxdur, sadəcə limon duzudur. Amma möhtəşəm bir turşu alınır. Bunu da deyim ki, sonra deməyəsiniz ki, bilmədik. Hazırlayanlar olublar, biz çoxdan paylaşmışıq bu turşunu, yeniləyirik videonu. Bu qədər. Əgər videonu bəyəndinizsə, like etməkdə yadınızdan çıxmasın. Şərhlərinizi gözləyəcəyik. Hələlik.